Assalamu alaikum YouTube kanalımın izleyiciləri. Bugün sizə 3 otun içində 4 otaqlı tam təmirli həyət evini təqdim edirəm. Evin sənədi kupçadır. Magistral yolla arası 150 metrdir. İpoteka yoxdur, kredit yoxdur. Olsa özüm mən sizə videoda bildirəcəm. Yəni bu ev ipoteka ilə kreditlə verilmir. Amma sənədi kupçadır. Deməli dostlar, ev 3 otun içindədir. Bir dənə evi geniş götür. Arxaya çəkin. Arxaya gəldi, geniş götür. Evin əkin əkmək üçün evin sağında, yaxınında, son hissəsində əkin əkmək üçün yer saxlanılır. Evin arxasına keçmək üçün evin sağ hissəsindən keçmək olur. Suyu bilməncək. Suyu, qazı, ışığı daim edir. Sağından da var evin arxasına keçmək üçün, solundan da. Burada evin padları biraz yaxınlaşdı, içəri heç girmir. Bütün otaqların da altına keçmək olur. Evin padvalından bütün otaqların altına keçmək olur. Həyətdə burada götürür. Evin ətrafı hamısı yaşayış yerləridir. Haradasa 5-6 dənə maşını rahat keçir evin arxasına. Evin sol hissəsində sizə göstərir. Evin sol hissəsindən də evin arxasına keçmək olur. Qoşadaş ilə tikilib, betonu var, üstün kəməri var, kırdalı. Burada evin balkon hissəsidir. Bura bizim mətbəximizdir. Qoy, buradan çəkim, içərdən də göstərəcəm. Buradan bir dənə geçim götür. Mətbəxin. Biraz yaxınlaşdı pəncərədən. Ay, soba. Bura bizim mətbəximizdir. Pəncərəsi şəbəkəli, panorama stilidir. Gəl evə. Burada, dostlar, yeni evin qaydoludur. Bayaqki mətbəxdir. Buraya evin birinci yatarlı. Əsasın gözü geniş. Pəncərəsi divara baxmır. Bir dənə buranı yapmışsın. Qırmızı hasar evin özünə aiddir. Bu da görsən mi orada? Bura birinci yatarlı. Bura evinizin ikinci yatarlı. Bir dənə buranı baxmır. Evimizin bu pəncərəsinin də qabağı açıqdır, divara baxmır, qırmızı masa evin özünü sarılır. Burada evimizin üçüncü yataq otağıdır. Bu yataq otağında pəncərəsi divara baxmır. Qırmızı masa evin özünü sarılır. Neyse gələcəksən? 3 dəqiqədir. 3 dəqiqədir. Hamam tuvaleti göstərim, sonra zalı göstərəcəm. Burada evin... Hamam, tuvalet. Gel zala. Burada evin geniş zala. Yani götürür. Bir dakika da yavaşıyor. Burada pencereden götürür. Demek dostlar. Ev hakkında size bir de məlumat vereyim. Ev magistral yolla arası 150 metredir. Sənədi kupçadır. 4 otaqdır. 3 otun içindədir. Yerleşdiği ünvan Məhəmmədli qəsəbə. Qiyməti 5000 manatdır. Real alıcıya qiymətləndirim olmazdır. Videonu bəyənin, kanalımıza abunə olmağı unutmayın. Sosyal medyada.